müəllimlərimizi, sizin valideynlərinizi təbrik edirik. Bu gün mənim yay tətilim müsabiqəsinin yekun sərgisidir. Bu müsabiqə bizim bütün respublikamızı əhatə edibdir deyə bilərik. Respublikanın ayrı-ayrı şəhərlərindən, kəndlərindən, bölgələrdən bizə çoxlu müraciətlər daxil olub. Sizin yaşınızda olan uşaqların çoxusu burada iştirak eləmək istəyirdi. Onların da əsərləri bizə göndəriblər ki, biz onları da şəkillərini bu divarlardan asaq. Amma biz onların arasında sizləri seçmişik. Ona görə ki, siz çox istedadlı uşaqlarsınız. Sizin çox dəyərli əsərləriniz var. Mən inanıram ki, siz gələcəkdə rəssam olacaqsınız, rəssamlıq sayəsində çalışacaqsınız. Harada olursunuzsa olun, öz vətəninizə, öz millətinizə sadiq, öz xalqınıza sədaqətlə xidmət edən övladlar kimi böyüməniz arzu edirəm. Arzu edirəm ki, məktəbdə bütün dərslərdən 5 alasınız, o cümlədən təsviri sənət dərsi keçirsiniz, o dərslərdən və rəsm dərsindən də 5 alasınız. İnanıram ki, siz gələcək Azərbaycan vətəndaşı kimi, Azərbaycanın rəssamlıq sayəsində çalışan insanlar kimi öz vətəninizi, həmçə öz əsərlərinizdə tərənnüm edəcəksiniz. Sizə burada hər birinizə iştirak elədiyinizə görə diplomlar veriləcək və eyni zamanda da sizin daha çox iştirak edən məktəblərin, rəsm dərnəklərinin, müəllimlərinin əməyini, zəhmətini qiymətləndirərək daha çox iştirakçısı olan o Uşaq İncəsənət Məktəbinin bir qrup sərgisi də burada təşkil olunacaq. Onun görə mən sizi həmin bu sərginin açılışı münasibətlə təbrik edirəm. Sizə can sağlığını verirəm. Yaxşı oxuyun. Çox sağ olun, bu müsabiqəyə maraq göstərirsiniz. Və eyni zamanda da mən sizi dəvət edirəm ki, gələcəkdə də Xətai Sənət Mərkəzi ilə Azərbaycan Dövlət Rəsmi Qalereyası ilə əlaqə saxlayasınız, onlarla əməkdaşlıq edəsiniz, onların bütün çağırışlarına və belə fəal, aktiv cavab verəsiniz və gözəl əsərlərinizi təqdim edəsiniz. Hər birinizə can sağlığı arzu edirəm, valideynlərinizə təşəkkür edirəm sizi bura gətirib və müəllimlərinizə də təşəkkür edirəm. İndi də sözü bu sərginin təşkil olunmaqda çox böyük zəhməti var. Xətai Sənət Mərkəzinin. Xətai Sənət Mərkəzi bu günləri və bu uşaq rəsm müsabiqələrinin keçirilməsində belə əsaslı və deyərdim ki, çox ciddi şəkildə bu işlərlə məşğul olan əsas deməli, bir mərkəzdir, bir platformadır. Burada sizin yaradıcılığınızın dəstəklənməsi üçün müxtəlif proyektlər, müxtəlif layihələr həyata keçirilir və onlar yeganə məqsədi sizlərin gələcəkdə istedadlı Azərbaycan vətəndaşı, incəsənəti duyan Azərbaycan vətəndaşı və gözəl rəssam olmağınızı təmin etməkdir. Sözü Zahid Məlimə verəm, Zahid Əvəzov, Xətai Sənət Mərkəzinin rəhbəri. Sağ olun. Hamınızı salamlayıram. Balaca dostlar və müsiflər heyəti, hansı bizimlə durdular burada. Bizim bu tədbirimizin bugün burada alınmağının əsas səbəbkarı sizlərsiniz. Siz balacalar. Heç zaman fırsatı müəllimənin əlinə vermə. Çünki vaxt keçdikcə imkanlar daralır. Uşaqları daha çox biz özləri işlər işləri seçməyə çalışacaq. Kimin işində müəllim əli dəyirsə o işləri gəlir seçməyəcək. Həmişə müəllim sizin yanında olmayacaq. Məqsədimiz odur ki, bir vaxtdan sonra sizin əsəriniz tək Azərbaycanda yox, Azərbaycanın kənarda görsənsin. Bunun üçün lazımdır sizin öz zəhmətiniz, öz əliniz. İmkan daxilində müəllimdən məsləhət alın. Ancaq özünüz işləyiniz. Sizin özünüz işləməyiniz bizim bu sərgimizin daha belə mükəmməl, daha ürək açan olmasına böyük dəstək olacaq. Və bizim də inkişafımıza, sizin də bir yerli inkişafımıza. Çünki bizim fikrimiz 10 ildən sonra sizlərinin başqa böyük tədbirlərində bir yerdə olmaqdır. Bunun üçün də sizin bugünkü fəaliyyətiniz əsasdır. Hamı təşəkkür edirəm. İndi diplomları da verəcəyik, hamı fəal tədris müəssisələrində, bəlimdə qeyd elədim, müsabiqənin əsas şərti odur ki, ən fəal məktəb kollektiv daha fəaldırsa, onun kollektiv sərgisini verəcəyik. Məqsədimiz sizlərin içindən daha mükəmməl rəssamlar yetişdirmək. Gələcəkdə Azərbaycanı, ölkəmizi çox yerdə, dünyanın hər yerində təmsil etməyəcək şərait yaratmaqdır. Sağ olun ki, buradasınız, sağ olun ki, varsınız, siz bizim gələcəyimizsiniz. Sağ olun, baba. Sağ olun. Burada bir də xüsusi bir təşəkkürümü bildirmək istəyirəm bu tədbirin təşkil olunmağında yaxından iştirak edən bizim dostlarımıza.
Azərbaycan Dövlət Televiziyası, Xətai rayon icra hakimiyyəti, Azərbaycan Rəssamlar İttifaqı, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Naxçıvan Rəssamlar Birliyi, xüsusilə Ülviyyə xanım Əmcəyevə çox böyük fəallıq göstəriblər bu sərgin təşkil olunmağında. Mən onların hər birisinə minnətdarlığımı bildirirəm. Naxçıvandan bura 20-dən artıq uşağın əl işi göndərilibdir. Onlar da eyni adlı bir rəsim müsabiqəsi təşkil eləmişdilər və gözəl bir sərgini həyata keçirdilər və daha sonra o müsabiqədən də seçilən 20-yə yaxın əsər bugünkü bu sərgidə nümayiş olunur. Bütün bunlara görə mən xüsusilə Naxçıvan Rəssamlar Birliyinin rəhbərliyinə təşəkkürümü bildirirəm. Naxçıvandakı müəllimlərə də, valideynlərə də, uşaqlara da çox sağ olun deyirəm. Naxçıvan Muxtar Respublikasının daimi nümayəndəliyinin nümayəndəsi buradadır, Azər müəllim. Onun da huzurunda onun təşəkkürümü bildirmək istəyirəm. İndi də sözü Mədəniyyət Nazirinin nümayəndəsi Bəxtiyar müəllimə verirəm. Buyurun, Bəxtiyar müəllim. Çox sağ olun. Mən də öz dövrəmdə uşaqları ürəkdən təbrik edirəm. Bu belə müsabiqələrin ümumiyyətlə keçirilməsi bizim ölkəmizə, vətənimizə məqsədlərinə layiq bir müsabiqələrdir. Mən arzu edirəm ki, sizin hər biriniz bizim cəmiyyətdə layiqli yer tutasınız. Sizin hamınızı təbrik edirəm. Çox sevinici andır ki, belə gözəl balalar, belə gözəl gələcəyin rəssamları həmin bu müsabiqələrdə iştirak edirlər və layiqli yerlər tutur. Hamınızı bir daha təbrik edirəm, rəssamlar. Və eyni zamanda bu müsabiqəni, bu sərgini təşkil edənlərə minnətdarlığımı bildirirəm. Çox sağ olun. Bizim burada hörmətli rəssamımız var, Rəfail müəllim, əməkdar rəssamdır. Çox tanınmış Respublikamız üzrə, çox tanınan bir gözəl insandır. Kimin əlində diplomu var və şəkil çəkdirmək istəyirsə, burada müsliyyətlə yaxınlaşa bilərlər. Onlar da şəkildə çəkdirə bilərlər, tanrıya şəkili.